Savadsızlıq və cəhalət məhvə məhkumdur. Dahi Cəlil Məmmədquluzadənin belə bir gözəl sözü var. Mən indiyə qədər baş yaran, əzadarlıq edən molla görmədim. Doğrudan da elmi zəif olanların həmişə canları fəda olur. Müsahibimiz filosof, dinşünas alim Aydın Əlzadə bu mövzudan əlavə digər mövzuya da toxunub. O, Platon nəzəriyyəsindən söz açıb və görmədiklərimizi görəcəyimiz təqdirdə həmin sevgi və inamın itəcəyini qeyd etdi. Ruhanilərin mərasimlərdə iştirak etməməsi haqqında. Bu, ola bilsin ki, hansısa hallarda o Cəlil Məmmədquluzadə dediyi kimi də ola bilər, amma olmaya da bilər. Çünki kifayət qədər yəqin ki, misallar var ki, ruhanilər özləri də iştirak ediblər də həmin mərasimlərdə və s. Bu, əsas məsələ deyil. Əsas məsələ ondan ibarətdir ki, ruhanilər ümumiyyətlə özləri dindarların üzərində bir zümrə kimidirlər, ona yönəltəndirlər. Sonra başqa dindarlardan fərqli olaraq onların müəyyən deməli özlərinə görə pozisiyaları var. Deməli müəyyən gəlir əldə edirlər. Siyasi nüfuzlar deməli qazanırlar. Bu baxımdan əlbəttə ki, dinin deməli səmavi və ya dünyəvi olması məsələsi biraz deməli suallar doğurur. Bir tərəfdən Tanrı tərəfindən yollanılmış kəlamlar ilahi sayılır, ancaq onları icra edən ruhanilər və sonra sadə insanlar, hansılar ki, ibadət edirlər, onlarsa sırf dünyəvi bir insanlardır. Ona görə də burada ikili deməli belə bir müstəvi var. İlahi və dünyəvi. O da ki fəlsəfədən məlum olduğu kimi platonçuluqdur. Platona görə dünyada deməli ideal aləmdə, yəni səmavi aləmdə nə varsa o idealdır, gözəldir, yaxşıdır. Tanrılar, mələkələr və s. biz axı indi belə bir tərbiyə almışıq ki, dində hər şey gözəldir. Bəli, səmavi platonik mənada əlbəttə ki çox gözəldir. Ancaq həmən dinlər, həmən əqidələr yerə enəndə, insanlar arasında olanda heç də gözəllik olmur. Və Platon da deməli elə onu deyir ki, ideal aləm deməli maddi dünyada təzahür eləyən kimi o idealdan heç bir şey qalmır. Hər şey körlanır, pislənir və s. Və bunu da biz deməli dünyəvi gündəlik həyatımızda həm dində, həm dünyəvi həyatımızda görürük. Lap dünyəvi həyatda da, misal üçün, bir gözəl xanımı istəyirsən, güya ki ona çatmışsan. Sonra ona çatandan sonra görürsən ki, o heç də gözəl olmayıb. Onun min dənə əyirəskiləri var, ayıblığı var. Yəni, ideal kimi bir şey təsəvvür eləmsən, gerçək olaraq tamam başqa bir şey alırsa. Dində də həmçinin gözəl bir dindir, Quran, mələkələr, deməli Allah, Tanrı və s. Bunlar hamısı gözəllikdir, yuxarılarda da, amma yerə inən kimi təbii ki, hər şey körlanır, pislənir və din də o cümlədən və biz çox yaxşı görürük, bilirik, tanışlarımız da var, gördüklərimiz də, eşitdiklərimiz də var ki, heç də deməli dini insanlar tam olaraq deməli dini idealları icra etmirlər. Bax, bu problem bundan ibarətdir.